Cənab prezidentin bir açıqlaması var. Yəqin ki, görək efirdən rejissorumuz verər bu efirdən o veriliş, daha doğrusu açıqlamanı. Çox gözəl bir açıqlamadır. Ordumuz haqqında, əskərimiz haqqında, Füzulidə görüşündə o çövrək olduğu anlar da var. Çox gözəl bir, 3 dəqiqəli gözəl bir çıxışı var. Yəqin efirdən verəcək. Prezident deyir, etiraf edir. Nə qədər silahın güclü olsa, nə qədər əməliyyatları düzgün qursan da, yenə də öndə gedən əskərdir, zabitdir. Unutmayın onları, unutmaya. İndi prezident gözəl bir açıqlama verib. Lazımdır ki, deputatı, politologu, GHT-si, müəllimi dursun bunu təhlil eləsin ki, eşit, ey bəzi nazirliklər, cənab prezident ordu haqqında, əskər haqqında bu sözləri deyir. O əskər ayağını itirəndə, o zabit gözünü itirəndə, o komandir sağlamlığını itirəndə, sənə gəlir müraciət edəndə onun hüquqlarını tapdalama. Çünki cənab prezident deyir ki, onların əməyini unutmayın, zəhmətini unutmayın. Amma nə təhlil edirlər? Milli Məclisdə indi güya prezidentlə bağlı xoş sözlər deyirlər. Vallah deməyin, danışmayın. Sizin prezident haqqında təbliğatınız vallah onun nüfuzuna xələl gətirir. Siz susun. Hətta Azərbaycanda elə bir insanlar yetişdirilib ki, həqiqəti deyəndə belə insan o həqiqətin, deyilən həqiqətin %100 həqiqət olduğuna əmindir. Amma o şəxsin dilindən səsləndirilməsinə təəssüf hissi keçir və şübhə ilə yaraşır. Bəzi insanlar var ki, onların dilindən həqiqətin belə səslənməsini eşitmək istəmirsən. Çünki onu bunlar özləri qazanıb. Prezidenti o tər insanlar təbliğ etməməlidir. Siyasətçilər, partiya rəhbərləri, dur təhlil elə. Ona görə qoy, qazi inkarları azalsın. Əgər həqiqətən də prezidentin dediklərinə əməl olunsaydı, aidiyyatlı orqanlar, nazirlər tərəfindən, bu qədər qazi inkar olmazdı, bu qədər narazılıq olmazdı. Amma real var, fakt var. 10 deyil, 100 deyil, 1000 deyil, 10 minlərlə nahaqdan insanların pensiyasını kəsiblər, söhbət hələ qazilərdən gedir. Yaxşı, belə bir qərar vermək olmazmı ki, bədənində güllə yarası alıb sağlanan insanlara dövlət bir 1000 manat, 2000 manat, 3000 manat kompensasiya versin. Qoy, bu da bilsin ki, əlilliyim yoxdur. Deyəsə, məsələn, dövlət baba vətənim üçün döyüşdüyümə görə mənə bu qayğını göstərdi. Yoxdur. Cəmiyyətdə bilirsiniz bir passivləşmə var, tənbəlləşmə var. Millət nümayəndələrinin böyük əksəriyyəti bir məqam axtarırlar. Şov məqamı, qeybət məqamı. İndi dostlar, Xankəndin qələbəsindən sonra bayrağımızın asılmasından bağlı görürsünüz gündəmi necə dəyişdilər. Amma elə bir iğrənc formada gündəmi dəyişdilər ki, mən əxlaqıma sıxışdırıb o mövzuları burada açmaq istəmirəm. Çünki istəmirəm ki, Səngər TV kanalının izləyiciləri bax o ifadələri eşitsin. Amma çox iğrənc formada, yəqin ki, mən bunu açıb deyirəm, bilirsiniz bugün gündəmdə olan mövzular nədir, amma Azərbaycan tamaşaçısının, Azərbaycan oxucusunun, izləyicisinin, bu aktiv auditoriyanın
en çok hansı mövzular maraqlanır, yönlendirirler ora ki sen xan kendini qeyd edə bilməzsən, sen o bayraq sevgisin odlu alovlu qeyd edə bilməzsən. Ama zaman zaman çalışıblar ki o sevgini bizim içimizden qırsınlar, bacarmayıblar. Eserinin vaxtında bacarmadılar, ondan əvvəl bacarmadılar. Ve bu günleri dostlar çok xahişirəm İlham Əliyevin o çıxışına yəqin ki qulaq asaq, hörmətli rejissorumuz o çıxışı təqdim etsin. Aha, demək diqqətlə qulaq asın dostlar. Rejissor təqdim edir sizə o videonu dostlar. Əziz dostlar, indi rejissor Prezident İlham Əliyevin çıxışını sizə təqdim edir. Hörmətli rejissor, istəyirsiniz böyük efirdə ya istəyirsiniz o pəncərədə verin. Nə qədər dövlətin gücü olsa, nə qədər silahı olsa, nə qədər düzgün hərbi əməliyyatlar planlaşdırılsa da, qələbəni əldə edən əskərdir, zabitdir. O gedir. O sinəsini qabağa verir. O ölümə gedir. Və bayrağı da qaldıran odur. Onların qəhrəmanlığı heç vaxt silinməməlidir və silinməyəcək bizim yaddaşımızdan. Və bugün onların ruhu şaddır. Biz buradayıq. Siz buradasınız. Və nə qədər acı olsa da onların yaxınları üçün, doğmaları üçün bir təsəlli var. O da odur ki, onlar canlarını fəda edərək tarixi zəfər çalır. Biz birinci Qarabağ müharibəsində 15 minə yaxın şəhid verdik. Amma torpaqlar da getdi. İndi hər bir həlak olan insan əvəz olunmazdır. Ancaq İkinci Qarabağ müharibəsində əməliyyatlar elə planlaşdırılırdı ki, itkiləri minimuma indirir. Və buna da nail oldu. Biz hər zaman bir də demək istəyirəm ki, onlara borclu olmalıyıq. Gənc nəsildə daim bu ruhda tərbiyə almalıdır. Və onların qəhrəmanlığı unudulmazdır. Misli bərabəri yoxdur ki, belə ağır coğrafi məkanda bu tarixi qələbəni qazanmaq düşmən ki, bütün yüksəkləri götürmüşdür. Bax, buradan istənilən istiqamətə gedəsən, görərsən ki, hər təpədə demək olar ki, onların postları, döyüş məntəqələri, bir neçə müdafiə xətti, tikanlı məftil və minalar. Bunu yarmaq, atəş altında qabağa getmək nə qədər böyük cəsarət tələb edir. Bəlkə də dünya hərbi tarixində olmayıb. Olubsa qoy bizə desinlər harada olub. Olmayıb. Bunu Azərbaycan xalqı göstərmişdir. Biz işğal dövründə elə gənc nəsil yetişdirdik ki, onlar vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedirdilər. Bir daha, əziz bacılar, qardaşlar, dostlar, təbrik edirəm. Bugün həm sevinçli, həm kədərli idi. Qızımın da gözyaşları da təbii ki, heç vaxt dayanmayacaq. Bunu biz bilməliyik. 10 il keçsə də, 20 il keçsə də, hamımız gözyaşları tökmüş və tökür. Təbrik edirəm, can sağlığı, uşaqlara yaxşı baxın, yetişdirin, vətənpərvər olsunlar, vətənə bağlı olsunlar. Bizim qəhrəmanlar kimi şöhrətimizi göylərə qaldırın.
Əziz izləyicilər, dəyərli tamaşaçılar, baxdınız, mən bundan əvvəlki dəqiqələrdə onu dedim ki, bax, prezidentin bu çıxışını təhlil etmək və əskəri, zabitin hüquqlarının tapdanılması anında dərs vermək lazımdır. Ki, sana prezident belə deyir, sən o zabiti incitmə, o əskəri incitmə. Və çox maraqlı bir cümlələri sizə demək istəyirəm, qısa konkret. Cənab prezident deyir ki, analara təşəkkür edib, analara ki, övladları buruq da böyütməyə görə. Mən həmişə çıxışlarımda demişəm, mənə o vətənpərvərliyi hansısa məmur və hansısa məmurun xidməti olmayıb o vətənpərvərlik ruhumun inkişafında, əgər vətənpərvərəmsə də mən. Bəlkə sizləri deyirəm. Anamız, atamız, valideynlərimiz bizi öyrədib. Bu günlərdə, əziz dostlar, yenə demək istəyirəm ki, bax, cənab prezidentin bir çıxışı sizin diqqətinizə çatdırıram ki, bugünkü Azərbaycan qadınlarının xidmətləri misilsizdir. Niyə? Bax, bu günləri, demək, globallaşmanın vüsət aldığı və milli özünə məxsusluğu sürəkli dəyişikliklərə məruz qoyduğu bir vaxtda mənəvi dəyərlərimizin qorunub saxlanması da yaşadılmasında Azərbaycan qadınlarının xidməti misilsizdir. Bu fikirlər Prezident İlham Əliyevin Bakıda keçirilən Azərbaycan qadınlarının 6-cı qurultayı iştirakçılarına müraciətində qeyd olunub. Məmnunluq hissi ilə bildirmək istəyirəm ki, onlar eyni zamanda maarifpərvər, sələflərin ənənələrini müvəffəqiyyətlə davam etdirərək, artan təşəbbüs çağırıqları və doğulan sosial mədəni fəaliyyətləri ilə ictimai həyatımıza yeni güc qatır, müstəqillik sərnaməmizə parlaq səhifələr yazırlar, hər bir nailiyyətimizdə qadınların böyük zəhməti vardır, fədakar analarımızın vətən sevgisinin bariz nümunəsi, dövlətimizin suverenliyi və ərazi bütövlüyünün bərpası naminə döyüş meydanındakı unudulmaz rəşadəti və xalqımızın mübarizlik ruhunu nümayiş etdirən milli əqidəli gənc nəsildir deyə dövlət başçısı bildirib. Amma o əqidəni sındırmaq istəyən dostlar, qüvvələrə qarşı biz mübarizə aparmalıyıq ki, görürsünüz, prezident özü də etiraf edir ki, onu analar yetişdirdi övladların, onlar qəhrəmanlıq dastanı danışıb ruhlandırdı. Amma təbliğat, nə bilim, məşq dostlar, bəlkə də mən yanlış fikirləşirəm. Elə o deputat da bilir nəyi təbliğ etmək lazımdır, öz biznesini qorumağa. O politolog da, o GHT-şnik də fikirləşir ki, nəyi təbliğ edim, biraz əlavə pul alım, amma həqiqətlər qalıb ortada deyən yoxdur. Əziz dostlar, həmişə hörmət etdiyim bir şəxs var, həmişə onun statuslarını deyirəm.